Gecən xeyir olsun. Çoxlarının adət elədiyi kimi, artıq bilirsiniz ki, gecə yarı qəflətən xəbərdarlıqsız canlı efirə çıxıramsa, deməli nəsə fövqəladə bir vəziyyət baş verib ki, efirə çıxmışam. Bu gün efirə çıxmağımın əsas səbəbi həmişəki kimi yenə də Qurban Məmmədovun Azərfredom deməli efirindən eşitdiyim ifadələr və həmin ifadələr ətrafında yaranmış suallar olur. Qurban Məmmədovun bugünkü yəqin ki, çoxlarınız baxdınız. Efirinin əsas mahiyyəti sualı bundan ibarət idi. Deməli, Azərbaycan Xalq Hərəkatına qarşı təxribatların arxasında kimlər durur və niyə vahimələniblər? Əvvəlcə gəlin Qurban Məmmədovun özünün bununla bağlı fikirlərini dinləyək, sonra isə mən iki dənə sual verəcəm. Çubuğuyla
məcburi belə çox birisində ibarə ilə istisubut edir ki, sən demə onun haqqıymış. Mandata almaq, patrona düşmək onu xalqa seçibdir. Adam gözünün içinə qədər yalan danışdığını özü də bilir, onu yaxtanıyanı yaşadır. Dünən Elçi Bəy Çoruq, bugün Elçi Bəyə Keçi Bəy deyib, dünən Elçi Bəy Çoruq, bugün Elçi Bəyə Akagori deyən bir adamın yanında olmaq ləyaqətsizlikdir. Buna mı bilsin? Həzrə vətənlər, mən çobud bir ifadə, misal çəkməyə məcburam. Mən bütün abazda mən üzr istəyirəm. Paylaşım eləyək. Uşaqların üzr istəyirəm, bunu deməyə məcburam. Paylaşar. Çünki bəzilərinin başa düşməsi üçün başa rol yoxdur. Fərəzə sual verirlər ki, ay Fərəz, parlament ümumiyyətlə seçilər qanun olmayıb, deyə mən öz seçimlə danışa bilərəm, bu barədə mən söz deyə bilmərəm. Mən mandatı qanunu almışam. Əzəm vətənlər, çox xahiş edirəm, yenə deyirəm, dönə-dönə hamıda üzr istəyirəm, bunu misalı çəkməyə məcburam mən. Əvvələ siz hamınız gözəl bilirsiniz ki, Azərbaycanda seçicilər olmur. Bura oturan deputat adı ilə oturanların hamısı Güləmədəvin nökərləridir. Özdə nə də nökər? Həyat, həyat iti, yox, belə küçə iti kimidir. Bunun küçəsində yalmanan itlər kimi, sahib itlər kimidir ki, divarın arxasından ətadır ora, süfrəsindən atı qalanları. Bu itlə də cürbada cuquldaşa-cuquldaşa yeyirlər, sökürlər. Güləmədəvin süfrəsindən atığını. Bunu mı bilir? Sən isə qardaş, məndən yaxşı bilirsən. Sən gözlə bilsən ki, sən özün seçki getməmişsən, sən səs verməmişsən, bunu da sənin adından burada nedir yoldurur? Bunu sən bilirsən axı, sən burada desən, ay seçki olub, ay mən mandat almışam, sən mənə deməyəsən, yox filan filan zəlat o aləyənə, mən sənə səs verməyə, sən nətər səs vermişsən? Məşhur bir anekdot var idi, bu zamanı yayılmışdı. Biri gəl seçkiyə, İsa bəy, bunu yaxın Sərdən Əməli bilir. Gəl seçkiyə, siyahilə baxı gör ki, arvadı səs verir. Bu, bülletin verindən soruşur ki, qızım, yox, gəl, seçki gələndə bülletin verindən soruşur ki, qızım, bizim arvad gəlb səs veribdir, deyir, adı familiyyədə də adı familiyyəsi budur, verib, baxır, baxır, deyir, hə, gəlb səs veribdir. Deyir, nə olub, əmi, bəyəm, bir evdə yaşamırsınız ki, deyir, yox, hey, qızım, mənim arvadım yerimdə bundan daha ölübdür, elə hər də gəlb səs verir, dedim, yox ki, bu dənə gələndə deyir, görüşü öləyək də bir söhbət edək. Bunu sən bilirsən, bu anekdotu sən yaratmışsan, mənim xalqım, gözəl insanlar. Deyir, deyilmi? İndi əgər seçki olmursa, sən seçkiyə getmirsənsə, və yaxud da sən gedib, sən bilirsən, o kimi səs vermirsən. Necə illərdir, 93-dən bu yana, başlayaraq, 94-cü ilə. Bu tutamaşası çıxır. Sən bilirsən, nə seçki olmuyor. İndi Fərəz deyəndə ki, mən qanunu seçilmişəm, bəzilərdə 2000-ci ilə bu sözü dedilər, 95-də dedilər, 2005-də dedilər, indi sual verirəm. Heç ki, mənə inciməsin. Mən hamıda özlə istəyirəm, dönə-dönə. Qurban olaram sizə. Bunun mənim başlanadığım yoxdur. Karl Marx'ın bir sözü var, deyir ki, bir toplumu ayıtmaq üçün önü düşdüyü vəziyyətdən dəhşətləndirmək lazımdır. Mən sizə sual verirəm. Qardaşlar, hansınız ananızı, bacınızı və qızınızı aparıb fahişəxanada işə düzəldirsiniz. Bilə-bilə ki, burada 95% fahişədir, əxlaqsız qadındır, əxlaqsız kişidir. Aparıb qızınızı, ananızı, bacınızı orada qanunda olan hər hansı bir vəzifəyə qoyarsınız. Ora getməni icazə verirsiniz, hansınız. Mən çox xahiş edirəm. Aranızda belə kişi varsa, bura yazın ki, mən. Bunu edərəm. Bizim bu parlament deyilən bu rumcu var, eyni budur. Soruşuram, bu parlament deyilən bir şey xalq adından qanun qəbul edən orqandır. Bunun qanun qəbul edilməsi üçün konstitusiyada nəzərdə tutulan kvorum olmalıdır, səs verim olmalıdır. Doğru mu? Doğru. İndi növbəti bir sual. Əgər burada adamlar seçilmədilərsə, təyin olurlarsa, sən burada o xalqın xeyrinə qanun qəbul edə bilərsənmi? Fahişələrin əxlası.
Yəqin ki, səsi tanıdınız. Söhbətin nədən getdiyini anladınız. Təzə qoşulanlar üçün məlumat verim ki, bugünkü bu axşam 21:00-da başlamış Qurban Məmmədovun efirində Sərdar Əli Bəyli və İsa Sadıqovla deməli söhbətləşir. Məsələ bir sıra siyasi şəxslərin və partiyaların seçkiyə getmələrindən haqlı olub olmamalarından gedir və özünün əsaslarına deyir ki, qətiyyən seçki adı çəkmək, seçkiyə getmək Azərbaycan Xalq Hərəkatının elan etdiyi məqsəd və məramına tamamilə ziddir. Və bundan sonra gördüyünüz kimi başlayır Azərbaycanda 95 və ondan bu günə kimi olan bütün seçkilər haqqında tarixi ilə, ili ilə sadalayır və nələr deyir ki, kimlər gedir o seçkilərə və o seçkilərə gedənləri kimlər adlandırır, necə adlandırır, özünüz canlı işidirsiniz. Və dediyim kimi, verilişin də gedişatına belə bir başlıq seçib. Azərbaycan Xalq Hərəkatına qarşı təxribatların arxasında kimlər durur? Niyə vahimələniblər? İndi mənim verəcəyim suallardan hesab eləyirəm ki, anlayan tamaşaçılar, eşidənlər özləri müəyyən edəcəklər ki, Azərbaycan Xalq Hərəkatına qarşı təxribatların arxasında kimlər durur? Narahat olanlar kimlərdir? Və niyə vahimələnirlər? Bax, mənim Qurban Məmmədovun o çıxışına qoyacağım suallardan və verəcəyim cavablardan demək olar ki, anlamaq istəyən ən savadsız şəxs də anlayacaq ki, kimlər durur o təxribatların arxasında, kimlər narahatdır və niyə vahimələniblər. Qurban Məmmədov, mən o vaxt bu çıxışını səmimi hesab eləyərdim ki, bircə kəlmə ifadə işitsin. Bircə kəlmə etiraf etsin ki, xahiş edilən paylaşaq. Çünki adlar çəkirəm. Qoy paylaşaq ki, adlarını çəkdiyim insanlar da məlumatlı olsunlar. Arxasınca danışmaq olmasın. O vaxt Qurban Məmmədov həmin ifadələrinin səmimliyinə inanardım ki, desin ki, mən özüm də o seçkilərə getmişəm. O vaxt inanardım ki, desin ki, hətta ailə üzvlərimizdən mən tək getməmişəm. Qardaşım, partiya sədri olan dost, doğma, böyük qardaşım dəfələrlə o seçkilərdə iştirak eləyib və hətta sonuncu prezident seçkisində də iştirak eləyib. Bax, onda inanardım ki, ya, bu çıxışları səmimidir. İl arasında yayılmış lətifə danışır seçki haqqında. Bəli, düz deyir. O lətifəni mən də eşitmişəm. Amma çoxdan eşitmişəm. Nətər oldu ki, mənim kimi bir bisavad qalxoz adamı, qalxoz eşitdi. Amma 40 ilin siyasətçisi və 40 ilin hüquqşünası özdə peşəkar hüquqşünası. Qurban Məmmədov o anekdotdan xəbərsiz oldu. O lətifədən xəbərsiz oldu ki, getdi, qatıldı seçkilərə. Və yaxud da indi dediklərini o vaxt bilməyib, xəbərsiz olub, gedib qatılıb seçkilərə.
Mən demirəm pişik və ət məsələsi. O məsələni tövbə, and olsun Allaha. Mən çəkməmişəm. O məsələni Azərbaycan xalqının tarixindən bu günə qədər yaşada gətirib bu günümüzə çatdırdığı rəhmətli Molla Nəsrəddin çəkib. O ət pişik məsələsi. O məsələ biraz üstü örtülü qalsa yaxşıdır. İndi bildiniz Azərbaycan xalq hakimiyyəti hərəkatına qarşı təxribatın arxasında kimlər dayanır? Mən bir kəlmə deyəcəm. Sözünün ayağı ilə ortası və sonu düz gəlməyən şəxslər elan etdikləri məqsəd və məram kənarda qalıb, məqsəd və məramdan çıxan şəxslər iki və daha çox sifət göstərən şəxslər Azərbaycan xalq hərəkatına qarşı təxribatların arxasında dayanan şəxslər. Mən də bu qalxoz ağlımla bu cür qiymət verdim. Qaldı niyə vahimələnməyə? Kimlər vahimələnib, nəyə görə vahimələnib, bilmərəm. İmanım, özdə imanım var mən imansız adam deyiləm. İmanım Allah əmanəti. Kimlər niyə vahimələnib, deyə bilmərəm. Amma mən şəxsən, bax belə, 40 başlı, 1256 sifətli hərəkətlər görəndə, vahimələnirəm. Bəli, mən vahimələnirəm. Bəs niyə vahimələnirəm? Nədən vahimələnirəm? Allah haqqı vahimələnirəm ki, Allah sən saxla. Allah səni bu xalqa rəhmin gəlsin. Özün göstərmə. 40 dilli, nə bilim, 2 başlı, danışan ifadəsinin başlanğıcı ilə ortası və sonu düz gəlməyən insanların idarəçiliyinə düşsək. And olsun Allaha, bu günə qədər bu ölkədə çəkdiyimiz cəhənnəm əzabını bundan qat-qat artıq çəkəcəyik. Bax, buna görə bax mələndir. Yoxsa mən prezident olası döyləm. Allah sağ saxla Allah. Deputat müəllim olası döyüləm. Nə bilim, siyasi partiya sədri olası döyüləm. Heç hər hansı bir təşkilata üzv olası döyüləm və heç kimə də lazım döyüləm bu məsələdə. Əmması var axı. Bəs mənim dostum var, tanışım var. Xalqım var, qohum əqrabam var, həm yerlilərim, həm kəndlilərim, yaxşı insanlar var. Bəs onların fikri də məni aparan ki, vahimələnirəm ki, Allah özün saxla. Onlar yenə bu cür anlaşılmaz adamların idarəçiliyinə düşsələr, Azərbaycan adlı, məmləkət batdı. Bax, vahimələnməmin səbəbi budur. İndi buyurun, yalan dedimsə, nə olar gecənin bu vədəsi olanda? Onsuz da qonum qonşu məhlədə adət eləyib gecə saat 3-də mənim səsimi eşitməyə. Valla düz deyirəm, bax, bunlar onlar. Onlar özləri andışır ki, zaman məllim, biz sən çıxış eləyəndə İnternetə çıxmaq varıq, elə yığışırıq məhliyə səsin gəlir ona. Daha canlı olur, deyir çıxışlarınız. Ələ xüsus, deyir, gecə çıxışların, o dəqiqə deyir, haysallıq ki, trivoga, hava həyəcanı siqnalı. İmtihası Allah uzaq eləsin. O müharibə baxdı, hava həyəcanı siqnalı olanda cəmaat qaçır, sığınacağa dolur, yer altı sığınacağa. Amma bizdə tərsinədir. Ham o dəqiqə evdən çıxıb,
məhliyə kömələşib məni dinləyir. Sağ olsunlar. Və dinləməkləri də yaxşıdır. Ona görə ki, Fatma Nisa xala ilə Qulam Hüseyin kişi tezdəndən darvazanı döymür ki, filan söz eşitdik, onu tərcümə elə görə nə deməkdir? Bu, əndirabadi ki, ifadələr işlədirlər. Bax, o sözlərdən. Əl-qərəz belə, mən sözümü dediyim qutardım. Yəni, həmin ekran barədə eşitdiklərimə, duyduqlarıma cavab verdiyim özdə, valla, Allah özü şahiddir ki, tərəfsiz, qərəfsiz, heç bir tərəf qərəz güdmədən səmimi olaraq cavab verdim. İndi buyurun, əgər mən səhv edimsə və kimləri sana rahat elədimsə, lap qapalı nömrədən zəh vurun, canım zəhənnəm ona da razıyam. Deyin ki, kişi, niyə qoymursan, rahat yıxılayaq, bax, nə istəyirsən bizdən, niyə əl çəkmirsən bizdən, niyə özünü İki dəqiqədən bir kərəntili töktü, qanın axıdırsan bura ki, filan kəs bunu dedi, fişbəkən kəssə bunu dedi. Ay millət, ay cəmaat, ay xalq, valla elə, bax bu başımıza gələn bəlala hamısı o deməklərdən gəlir. Nəyək? İlan vuran atalar deyib, alaş atıdan da qorxar. Qorxarım da. Başımıza gələn o müsibətləri qorxuram ki, bir də təkrar gələ o müsibət. Hərçəndir mən deməmişəm, Allah rəhmət eləsin cənublu şairimizə, Şəhriyar deyir ki, qorxuram ki, oyun ola, millət dönüb qoyun ola. O kişi hilə deyir, dünyadan köç eləyir. Amma mən bir balaca bu oxuyan qızlar aranjeman deyir, nə deyir, ondan eləmək istəyirəm. Qorxuram ki, oyun ola, millət yenə qoyun ola. Bax, məni qorxuzan, vahimələndirəm budur. Gecəniz xeyrə qalsın, xayiş eləyirəm, paylaşım eləyək bir cədək. Bax, sizdən ayrı heç bir şey istəmirəm. Ay, pul göndərin, Sputnikə çıxım, ay, nə bilim. İşçilər götürüm, aparatur alım, mən dəstgah düzəldim demirəm. Yox, yox, toba demirəm. Toba demirəm. Pul olan yerdən, pul yığımı olan yerdən məndən sizə əmanət. Çəkilin kənara. O heylə yığma pula əl vurmayın, yaxın durmayın. Gecəniz xeyrə qalsın. Allah-u Teala can sağlığı versin sizə.